Salam uşaqlar. Bugünkü bölməmiz zərfdir. Zərfin izahını verəcəm sizə. Diqqətlə qulaq asaq. Deməli, zərf bildiyimiz kimi əsasən hərəkəti müxtəlif cəhətdən izah edir. Hərəkəti izah edir, unutmuruq. Nə izah etdi? Hərəkəti. Hərəkət deyərkən nəyi nəzərdə tuturuq? Feili nəzərdə tuturuq. Feili müxtəlif cəhətdən izah etdi. Biz hər zaman zərflə sifəti, zərflə sayı fərqləndirərkən sırf bununla, yəni bəzi məsələlər var ki, bu xüsusiyyətlə fərqləndirir ki, hərəkəti izah edir zərf. Və hərəkəti bir cəhətdən yox, müxtəlif cəhətdən izah edir. Hansıdır o cəhətlər? Bax, həmin o müxtəlif cəhətlər zərfin növünü yaradır elə. Məna növlərini, quruluşça növünü yox, məna növlərini yaradır. Birincisi, zərfin bir növü tərzi hərəkət zərfidir. Tərzi hərəkətdir. İkincisi, buradan yazaq, kəmiyyət zərfləridir. Üçüncüsü, yer zərfləri və dördüncüsü, zaman zərfləri. Ardıcıllıq önəmli deyil, əsas bunu unutmayaq. Amma bir şey də yaddan çıxartmayın ki, sizi tez-tez çaşdıracaqlar. Zərfin səbəb və məqsəd deyə növü yoxdur. Yazıram, üzərindən xətt çəkirəm. Nitq hissəsi olan zərfin səbəb və məqsəd deyə növü yoxdur. Bu, cümlə üzvü olan zərfliyin növüdür. Səbəb, məqsəd yoxdur zərfdə. Növlər deməli, hansılar oldu? Barda 4 dənə oldu. Belə düşünün də uşaqlar, zərf özü 4 hərfdən ibarətdir, 4 dənə də növü var. Yəni, davamlı çaşırsınız, ona görə belə bir üsuldan yadda saxlamaq olar. 4 hərfdən ibarətdir, 4 dənə də növü var. Tərzi hərəkət, kəmiyyət, yer, zaman. Yaxşımı? Tərzi hərəkət zərflərinin suallarını yazıram qarşısında. Necə, nə cür, nə tərzdə. Burada nə cür ayrı yazılır. Bunlar zərfin suallarıdır. Zərfin hansı sualı yoxdur? Yazıram və üzərindən xətt çəkirəm ki, biləsiz, zərfdə belə bir sual yoxdur. Tərzi hərəkət zərfində, yəni tərzi hərəkət zərfləri hansı sualına cavab verə bilmir. Yaxşımı? Belə. İkinci olaraq kəmiyyət zərfləri. Kəmiyyət zərflərinin sualları nə qədər? Yaxşımı? Və nə dərəcədə? Bunlar kəmiyyət zərflərinin suallarıdır. Kəmiyyət zərfində də neçə sualı yoxdur və yaxud neçənci sualı yoxdur. Bunların da üzərindən xətt çəkək ki, sayla, məsələn, orta xüsusiyyət kimi verər. Bunlarda ehtiyatlı olaq. Zərfdə nə qədər, nə dərəcədə sualları olmadı. Keçdi yer zərflərinə. Yer zərflərinin sualları elə ismin hallarının bəzi suallar var ki, onlarla oxşardır, eynisidir. Hara, haraya, harada, hara ilə bağlı suallar, yəni harada, haradan, belə. Bunlar zərfin suallarıdır. Haranı sualına da cavab verə bilir. Onu da yazıram. Haranı. Bu suallara cavab verir. Zaman zərflərinin sualları isə nə vaxt, nə zaman, haçan. Uşaqlar, mən biraz asta danışam. 1.5x-dən qulaq asın, 2x çoxdur. Nə vaxt, nə zaman, bir də haçan suallarına cavab verdim. Belə, unutmuruq. Deməli, zərf, baxın, yalnız demirəm. Əsasən hərəkətə aid olur və hərəkəti müxtəlif cəhətdən izah edir. Burada qısaca izah yazmışam. Müxtəlif cəhətdən deməli, siz həmin o müxtəlif cəhətlər hansılardır? Tərz baxımından, kəmiyyət baxımından, yer baxımından və zaman baxımından izah edir. Suallarını da burada yazmışam. Bu sualları öyrənsəz super olar. Yəni, tapmaq üçün də yaxşı, rahat olar sizin üçün. İndi zərfin ümumi məna növləri haqqında məlumat verdim. İndi zərfin quruluşca növləri haqqında məlumat verək. Zərflər düzəltmə, sadə, mürəkkəb olur. Sadə zərflər bir kökdən ibarət olur və tərkibində heç bir leksik şəkilçi olmur. Ümumiyyətlə, hər hansı bir sadə söz kökdən ibarət olar və ya kök və qrammatikdən ibarət olar. Tərkibində leksik şəkilçi olmaz. Düzəltmə zərfləri isə müxtəlif leksik şəkilçilərin köməyi ilə yaranır. Bu leksik şəkilçiləri yəni öyrənsək yaxşı olar. Zərfi seçmək üçün vacibdir. Həm də çox deyil. Digər nitq hissələrində olduğu kimi çox deyil. Zərf düzəltmə şəkilçiləri yazıram. Ca, la, casına. Bunlar ən çox qarşımıza çıxanlardır. Casına, ən,
Deməli, cada 2 cürdür, lada 2 cürdür, casnada 2 cürdür, əndə 2 cürdür. Bir dənə düşünək, ən, daxilən, mənən, ən elə bir formadadır. Sonra dan şəkilçisi var, da şəkilçisi var, lıq şəkilçisi var. Daha sonra başqa, deməli, aka şəkilçisi var. Məsələn, bunlara baxaq. Ca əsasən dil bildirən sözlər yaradır uşaqlar. Məsələn, türkcə, rusca, ingiliscə. Görürsünüz, dil bildirən sözlər yaradır. Leksik şəkilçidir hamısı. Sonra la, məsələn, cəsarətlə, mərdliklə, tərz hərəkət səhvləri düzəldir. Mərdliklə. Daha sonra casına var. İgidcəsinə. Bu da tərz hərəkət səhvləri düzəldir. İgidcəsinə, mərdcəsinə. Ən, daxilən, mənən. Yəni, mənən ilə daxilən də narahat idi tutalım. Dan şəkilçisi də, yəni, tərzi hərəkət səhvləri düzəldir. Məsələn, birdən, qəfildən, hərdən. Hərdən, məsələn, zaman da düzəldir. Onu da yazaq. Hərdən zaman zərfi də düzəldə bilir. Daha da yenə əksərən zaman məzmununu nələrsə düzəldir. Tutalım. Məsələn, deyirəm, qışda havalar sərt keçir. Qışda nə zaman sualına cavab verir. Və yaxud yayda xoş keçir deyirəm. Sonra gündə və s. Belə. Lıq şəkilçisi, məsələn, həmişəlik, hələlik. Belə. Aki şəkilçisi, yanakı, çəpəki sözlərində ola bilər. Sonra bir də uşaqlar, lıq şəkilçisindən sonra da şəkilçisi də qoşulur. Bu zaman tərz məzmunu, artıq zaman yox, tərz məzmunlu zərflər düzəldir. Məsələn, birlikdə, təklikdə sözləri buna uyğun ola bilər. Belə, düzəltmə zərflərimiz bunlardır. İndi bunların bəzilərinin amonimlik xüsusiyyəti var. Bəzilən deyəndə xüsusən çaşacaqlarımızı izah eləyəcəm. Canı izah eləyəcəm, lanı izah eləyəcəm. Dan var, da var. Bunlara baxacağıq. Belə, deməli, elə burada gəlin la ilə başlayaq. La, uşaqlar, zərfin ümumiyyətlə testlərində tez-tez qarşımıza çıxacaq la ilə bağlı suallar. La ən çox necə çaşdıracaq sizi? Bir qoşmalı söz ola bilər. Qoşmalı söz. Və bir də zərf düzəldən leksik şəkilçisi. Hansı ki, yuxarıda yazdım ki, məsələn, cəsarətlə, mərdliklə, igidliklə kimi sözlərdə görəcəksiniz. İndi la bir qoşmalı söz qoşmalı söz olur. Yəni, sözün tərkibində la qoşması işlənir. Bir də zərf düzəldən leksik şəkilçisi olur. Bunları necə fərqləndirir? Çox asan bir üsulu var uşaqlar. Nədir üsulu? Məsələn, deyirəm ki, o cəsarətlə döyüşür. Cəsarətlə döyüşür. Düzdürmü? Bir də məsələn deyirəm ki, o qələmlə yazır. Əgər la qoşma olsa vasitə bildirir və sualları kim ilə, nə ilə sualları olur. Kim ilə, nə ilə sualları olur. İndi məsələn, o cəsarətlə döyüşür deyirəm. Burada zərfin sualına cavab verir. Necə döyüşür? Cəsarətlə. O qələmlə yazır. Nə ilə yazır? Qələmlə yazır deyirəm. Bu da olur qoşma. Və yaxud məsələn deyirəm ki, o məsələn Günellə getdi. Günellə getdi. Sual veririk. Kimlə getdi? Kimlə sualına cavab verir. Deməli, burada qoşmadır. Fərqləndirmək üçün la qoşması ilə zərfi fərqləndirmək üçün sual verməyiniz bəs edir. Bir də la ilə düzələn bəzi zərflər var ki, artıq o qədər işlənib ki, onlar bizə tanış gəlir. Məsələn, cəsarətlə, mərdliklə, hünərlə, igidliklə, daha sonra məsələn güclə, zorla kimi sözlər var ki, baxan kimi bilirik ki, bunlar zərfdir. Belə, keçdim indi ikinci məsələ. Dan və da məsələsinə. Yeni bir səhifəyə keçək. Yenə da şəkilçisi uşaqlar bir qrammatik şəkilçi ola bilir. Qrammatik. Bir də zərf düzəldən leksik şəkilçi. Mən qısaca qrammatik və zərf yazıram. İndi bunları necə fərqləndirirsiniz? Bunları da sual verməklə fərqləndirirsiniz. Məsələn, deyirəm, kənddə qohumlarım yaşayır.
qohumlarım yaşayır. Əgər ki, sual verdiyiniz zaman da həmin sualın tərkibində işlənirsə, siz biləcəksiniz ki, orada da qrammatik şəkilçidir. Məsələn, kənddə qohumlarım yaşayır, buna sual verirsiniz. Harada yaşayır qohumlarım? Kənddə. Və bu olur qrammatik şəkilçi. Və yaxud məsələn deyirəm ki, aşağıda gözləyir. Gözləyir deyə də tələffüz edilir. Aşağıda gözləyir. İndi uşaqlar adətən nədə çaşır? Deyir ki, aşağı zərfdirsə, o zaman da burada yəqin zərf düzəldən şəkilçi olub. Uşaqlar zərf düzəltdiyi zaman əksərən hansı zərfləri düzəldir? Zaman zərflərini düzəldir. Bir də lıqdan sonra qoşulduğu zaman tərzi hərəkət zərfləri düzəldir. Həmçinin unutmayın, əgər da zərf düzəldirsə, verilən sualın tərkibində olmaz. Əgər da işlənmiş sözə sual versəz və həmin sualın tərkibində danı görsəz, biləcəksiniz qrammatik şəkilçidir. Məsələn, aşağıda gözləyir deyirəm. Sual veririk, harada gözləyir? Aşağıda. Harada sualına cavab verdi? Da getdi. Baxın, da getdi sualın tərkibini avtomatik olaraq, düzdürmü? Da getdi sualın tərkibini və siz də bildiniz ki, artıq bu leksik şəkilçi deyil, bu qrammatik şəkilçidir. Və da qrammatik şəkilçi olaraq hansı şəkilçi olur? Yerli halın şəkilçisi. Siz də yerli halın suallarını bilirsiniz axı, kimdə, nədə, harada sualları, düzdürmü? Və oradan da yadınıza düşəcək ki, aha, buradakı da şəkilçisi yerli halın şəkilçisiymiş. İndi gəlin başqa bir nümunə yazaq. Məsələn, deyirəm ki, gündə bizə gəlir. Gündə bizə gəlir, rahatlıq vermir. Rahatlıq vermir. İndi, bunu səhv etdik. idi. Deməli, gündə bizə gəlir, rahatlıq vermir. İndi bu gündə sözünə sual verin. Nə vaxt bizə gəlir? Nə zaman bizə gəlir? Gündə, yəni hər gün bizə gəlir mənasında. Artıq da işlənmiş sözə kimdə, nədə, harada suallarını vermədik. O zaman da burada qrammatik şəkilçi deyil və nə düzəldib? Zərf düzəldib. Yaxşımı? Məsələn, yazıram ki, başqa bir cümlə, testdə belə çaşdırıcı məqamlar da olur. Gündə dayanma, kölgəyə keç. İndi buna sual verin. Gündə dayanma, kölgəyə keç. Harada dayanma? Harada sualına cavab verdi. Da getdi sualın tərkibinə, deməli, qrammatik şəkilçi imiş. Eynən, baxın, eyni üsulla dan şəkilçisini də yoxluyursunuz. Yenə, dan, əgər qrammatik şəkilçi olsa, verilən sualın tərkibində iştirak eləyəcək. Məsələn, kimdən, nədən, haradan suallarına cavab verəcək. Yox, əgər zərf düzəldən şəkilçidirsə, o zaman əksərən, baxın, əksərən tərzi hərəkət zərfi düzəldəcək. Necə, nə cür, hansı suallarına cavab verəcək. Bəzən zaman zərfi olacaq və nə vaxt, nə zaman suallarına cavab verəcək. Məsələn, hərdən onu görürəm. Bir cümləmiz bu olsun. Hərdən onu görürəm. Və yaxud çoxdan bizə gəlmir. Çoxdan bizə gəlmir. Sonra, daha sonra, məsələn, yazaq ki, məsələn, yeməyi ocaqdan götürdüm. Götürdü. Telefondan oxuyur. Nəysə, burada dan şəkilsiz sözlərimiz var. İndi müəyyən etməliyik ki, bunlardan hansı zərf düzəldən leksik şəkilçidir, hansı qrammatik şəkilçidir. Yenə sual verməklə təbii ki, hərdən onu görürəm. Sual verirsiniz, nə vaxt onu görürəm, nə zaman onu görürəm. Aha, nə vaxt sualına cavab verdi, o zaman hər sözün kökü dən leksik şəkilçi. Çoxdan bizə gəlmir, nə vaxt da bizə gəlmir, nə vaxt bizə gəlməyib, çoxdan gəlməyib bizə. Yenə çox sözün kökü dan leksik şəkilçi. Yeməyi ocaqdan götürdü. Nədən götürdü? Ocaqdan götürdü. Nədən sualına cavab verdi? Dan sualın tərkibində işləndi. Deməli, qrammatik şəkilçidir. Telefondan oxuyur. Nədən oxuyur? Telefondan oxuyur. Buna da nədən sualını verdik? Dən getdi sualın tərkibinə. İki cürdür də bu dandən. Sualın tərkibinə getdi. Avtomatik qrammatik şəkilçi, çıxışlı halın şəkilçisi olacaq. Belə, bir fərqləndirəcəyimiz məqamda ca ilə bağlıdır uşaqlar. Canı necə fərqləndiririk?
Canı isə belə yadınızda saxlayın da, zərf düzəldirsə, dil bildirən sözlər düzəldəcək. Yaxşımı? Siz bunu bir neçə nümunədə görə bilərsiniz. Məsələn, düşüncə insanı var edir. Belə qəşəng bir cümlə oldu. Düşüncə insanı var edir. İkinci olaraq, məsələn, deyirəm ki, Rusca bilmirəm. Rusca bilmirəm. Sonra zorbaca insanlar cəmiyyətdə çoxdur. Belə. Və sakitcə danışır. Zərf düzəldən axtardığınız zaman yenə yadınızda saxlayacaqsınız ki, dil bildirən sözlər yaradır. Avtomatik rusca olanı seçəcəksiniz. Rus sözün kökü ca leksik şəkilsiz zərf düzəldib. Buna deyəcəksiniz zərf düzəldən leksik şəkilsi. Yəni həmin rusca sözü elə zərf olacaq. İndi məsələn canın nə olmasını soruşsa, deyəcəksiniz zərf düzəldən leksik şəkilsi. Yox, soruşmasa, desə ki, bu nədir? Siz deyəcəksiniz zərfdir. Düşüncə insanı var edir. Düşünmək nə insanı var edir? Düşüncə. Düşünmək feilindən düşüncə ismini yaratmışıq. Burada isim düzəldi. Bu söz artıq isimdir. Bir də ən kritik bunlardır. 3 və 4 olan. Zorbacı insanlar cəmiyyətdə çoxdur. Burada fikir verirsinizsə, zorba sifət, insan isimdir. Düzdürmü? Sifət ismi izah edir. Və bu sifət çoxaltma dərəcəsindədir. Sifətin çoxaltma dərəcəsinin morfoloji yolundan bir ca ədatı yaradırdı da, düzdürmü? Deməli, buradakı ca nə oldu uşaqlar? Ədat oldu. Daha bu zərf düzəltməyib burada. Ümumiyyətlə, zorba sözü heç zərf deyil. Və yaxud sakitcə danışır. Yenə sakit burada zərfdir. Sakit danışır da deyə bilərsiniz. Və yaxud zorba insanlar cəmiyyətdə çoxdur da deyə bilərsiniz. Canı çıxarsaz heç bir problem olmayacaq. Deməli, burada da ca nə imiş? Qoşma imiş. Daha doğrusu ədat imiş. Yəni, ədatları həmin sözdən çıxartdığınız zaman heç bir dəyişiklik baş verməz. Oradan da biləcəksiniz ki, ca ədatdır. Yaxşı uşaqlar? Belə. İndi biraz zərfin mürəkkəbliyindən danışaq, yəni mürəkkəb zərflərdən daha doğrusu. Mürəkkəb zərflər, yazıram burada, başlıq. Mürəkkəb zərflər. Mürəkkəb zərflər 3 cür yazılır. Bitişikdə yazılır. 3 cür yazılır. Baxın, bitişikdə yazıla bilir. Defislə də yazıla bilir. Ayrı da yazıla bilir. Gəlin birinci defisdən başlayaq. Defislə yazılanlar necə yaranır? Yaxşımı? Baxın, əgər ki zərf defislə yazılırsa, deməli ya eyni sözlər təkrarlanır. Məsələn, az-az, tez-tez, az-az, tez-tez, sonra məsələn gizli-gizli, oğrun-oğrun və s. Və yaxud, məsələn, yaxın və əks mənalı sözlər ola bilər. Məsələn, gec-tez. Bilirik, onsuz da təkrarlanan sözlər, yaxın və əks mənalı sözlər defislə yazılır. Sonra, məsələn, əvvəl-axır, səhər-axşam, belə əks mənalı sözlər yazdıq. Məsələn, hərdən birdən defislə yazılır. Ara-sıra defislə yazılır. Daha sonra başqa nə ola bilər? Deməli, bir sayına, baxın, bir sayına ə şəkilçisi artırırıq və zərf yaradırıq. Bunlar da defislə yazılır. Məsələn, deyir ki, pulu 1-ə 5 artdı və yaxud 1-ə 1000 artdı. Bunlar da defislə yazılacaq. Başqa nələr defislə yazılır? Ayrılıqda işlənə bilməyən sözlər var. Məsələn, bayaq əslində onu oğrun-oğrun orada dedim, amma əslində burada deməli idim. Məsələn, bir dəqiqə. Məsələn, tutalım deyirəm ki, bir tərəfi və yaxud hər iki tərəfi işlənə bilmir. Məsələn, az-maz sözü. Az sözü işlənir, amma maz sözü işlənmir. Düzdürmü? Və yaxud, məsələn, deyirəm ki, qapıma dizin-dizin gəldi. İkisi də ayrılıqda işlənə bilmir və bunlar necə yazılır? Defislə yazılır.
Belə. Bəs bitişik yazılanlar necədir uşaqlar? Bitişik yazılanlar hər şeydən öncə bilirsiniz ki, bitişik yazılanlar müxtəlif mənalı sözlərin iştirakı ilə yaranır. Bax, bunu unutmayın. Ümumiyyətlə müxtəlif mənalı sözlər bitişik yazılır. Məsələn, at üstü deyirəm, müxtəlif mənalıdır, bitişik yazılacaq, düzdürmü? Və yaxud üzü aşağı deyirəm, bitişik yazılacaq. Daha sonra məsələn tutalım ara bir bitişik yazılacaq. Sonra addım başı görürsüz fərqli mənalı sözlərdə bitişik yazılır. Bir də bitişik yazılanlar a, ba bitişdiricisi ilə, daha doğrusu üzr sayın uşaqlar, a yox, bir anlıq burada qarışdırdıq. Ba bitişdiricisi ilə düzəlir. Yaxşımı ba? Məsələn, gün bə gün, il bə il, an bə an. Düzdürmü? Bunlar nə yaratdı? Zərf yaratdı. Bu ba-da istisna var uşaqlar. İstisnalarımız nədən ibarətdir? Növbənöv, cürbəcür, rəngarəng, rəng, bir də rəng bə rəng. Bunu ki görürsüz, ba, a, bir də yenə ba var. Baxın, bu 4 söz zərf deyil. Bunları yaxşı yadda saxlayın. Bunlar sifətdir. Başqa bunlardan əlavə bir sifət yoxdur. Qalanları zərfdir. Deməli, növbənöv, rəngarəng, cürbəcür, rəngbərəng olacaq sifət. Yaxşımı? Qalanları anban, ilbəyil, daha sonra gün bə gün, bunlar nə olacaq? Zərf olacaq. Yaxşımı? Belə. Bir də beləsi var. Onları ümumiyyətlə heç dəyişik salmayın. Məsələn, qaça qaç. Qaça qaç. Qaç feili ortada a və yaxud gəl, ha, gəl. Gəl feili ortada ha. Bax, bu tiplilər feillərin iştirakı ilə düzələnlər isimdir. Burada söhbət bu feillərdən gedir, altından xətt çəkdim. Bunlar isimdir. Bunlar təbii ki, ümumiyyətlə zərflə qarışıq salmayın. Belə. Bir də zərfin ayrı yazılanları var. Ayrı yazılanlar hansılardır? Məsələn, bugün, hər gün, düzdürmü? Hər an, sonra biraz, bir qədər, sonra, yəni bu tiplilərdə ayrı yazılacaq uşaqlar. Belə. İndi zərfin quruluşca növləri ilə bağlı bu qədər. Keçirik nəyə? Zərfin mənaca növlərinə tək-tək baxmağa. Bunu belə bir şey eləyək. Ən salamatı bunu təmizləyək bu səhifəni. Deməli, uşaqlar, özümü niyə yoruram, heç bilmirəm. Başqa səhifəyə də keçə bilərdim əslində. Zərfin mənaca növləri birinci tərz hərəkəti yazmışdıq. Elə tərz hərəkətdən də başlayaq. Əmin olun ki, burada öyrəniləsi şeylər, yəni çox deyil. Sadəcə əsas məsələ tərz hərəkət zərfləri ilə sifətləri qarışıq salmayasınız və yaxud qoşmalı sözləri qarışıq salmayasınız. Yaxşımı? İndi bu tərz hərəkətdən başlayaq. Bir də vacib bilməli gərəkdiyimiz bəzi şeylər var. Görək nələrdə olar. Deməli, uşaqlar, bayaq qeyd etdiyim kimi tərz hərəkət zərflərinin sualları necə, nə cür, nə tərzdə sualları idi. Düzdürmü? Və tərz hərəkət zərfləri də indi məsələn tək-tək baxsaq sadə ola bilər, düzəltmə ola bilər, mürəkkəb ola bilər. Və bunu sifətdən fərqləndirmək üçün ən vacib yenə bilməyiniz gerəkən nədir? Tərz hərəkət zərfləri feilə aid olur. Bax, feilin yanında gəlir demirəm, amma feildən uzaq da gələ bilər. Aid olması sadəcə feilə aid olsun. Yaxşımı? Feilə aid olur və onu izah edir. Yəni, bununla fərqləndirəcəksiniz. Məsələn, deyirəm ki, yaxşı danışdı. Sadə cümlələri yazıram, izaha əsas başa düşək. Danışmaq feildir. Ona görə yaxşı burada sual verəcəm. Necə? Və bu olacaq zərf. Yaxşımı? Zərf. Mütləq feili, tərz hərəkət zərfləri feilə aid olur. Və yaxud sürətlə irəliləyir. Yenə nə edir? İrəliləyir. Bu feildir. O zaman sürətlə nə olacaq burada? Zərf olacaq. Yəni, tərz hərəkət zərfləri necə, nə cür, nə tərzdə sualına cavab verir və feilə aid olur. Tərz hərəkət zərfləri elə cümlə üzvü olaraq da tərz hərəkət zərfliyi olur. Yaxşımı? Belə.
İndi bunların digər nitq hissələrinə fərqləndirilməsi məsələsinə biraz sonra baxacağıq. Orada ikinci sırada kəmiyyət zərfliyini yazmışdıq. Kəmiyyət zərfliyi. Kəmiyyət zərfliyi nə qədər, nə dərəcədə sualına cavab verirdi və yenə hərəkətin əsasən, baxın, hərəkətin miqdarını bildirəcək. Məsələn, xeyli söhbət etdik. Burada feilimiz söhbət etdik feilidir və xeyli də deyəcəm nə qədər söhbət elədik. Baxın, neçə sualına cavab vermir. Əgər burada say olsaydı, həm də neçə sualına cavab verə bilərdi, başqa bir say olsaydı. Xeyli söhbət etdik. Xeyli burada deyirəm nə qədər söhbət etdik və feilə aiddir. Ona görə olacaq zərf. Yaxşımı? Xeyli olacaq zərf. Və yaxud az danış. Deyirəm, az nə qədər sualına cavab verdi, yanında feil var. Ona görə az olacaq zərf. Yəni, zərf əsasən feilin yanında olur, unutmayın. İndi bu kəmiyyət zərfi uşaqlar, belə tez də kəmiyyətə keçmişəm və buradan kəmiyyətə keçdik. Kəmiyyət zərfi bəzi hallarda feilə aid olmaya da bilir. Biz feilə aid olmursa, o zaman zərf nəyə aid olacaq? Həmin bu kəmiyyət zərfi nəyə aid olacaq? İndi uşaq deyir ki, feilə aid olmursa, mən onu necə saydan fərqləndirəcəm? Əmin olun ki, fərqləndirə bilərsiniz. İndi baxın, mən bir neçə nümunə yazıram. Siz də diqqətli olun. Elə baxın, bu xeylini yazacağım. Xeyli getdik. Düzdürmü? Xeyli insan var. Və bir də xeyli istidir. İstidir. İndi xeyli sözündən sonra feil gəldi. Feili görən kimi avtomatik buna zərf deyəcəksiniz. Xeyli sözündən sonra insan gəldi. Bu da isim daxı. Yanındakı ismi görüb buna da avtomatik sifət deyəcəksiniz. Xeylidən sonra isti gəldi. İsti nədir nitq hissəsi olaraq? Sifət. Burada biraz durub düşünəcəksiniz. Feilə aid olanda bilirsiniz, zərf olur. İsmə aid olanda bilirsiniz, sifət olur. Bəs xeyli sözü sifətə aid olduğu zaman nə olacaq? Yenə də zərf olacaq. Burada xeylinin yerinə tamamilə də yaza bilərdim. Yaxşımı? Tamamilə də olsaydı olardı. Bütünlüklə istidir desəydim, o da olardı. Bu da yenə zərf olacaq uşaqlar. Belə, deməli, kəmiyyət zərfləri feil, üstəgəl, sifətə də aid ola bilir. Həm feilə, həm də sifətə aid olur. Keçdim zaman zərflərinə. Zaman zərflərinin suallarını bayaqları qeyd etmişdim. Nə vaxt, nə zaman, haçan suallarına cavab verir. Zaman zərfləri də hərəkətə aid olur. Amma eyni zamanda hərəkətlə yanaşı digər nitq hissələrinə də aid ola bilir. Məsələn, yoxlayaq. İndi gedəcək. Bax, əsas buna diqqət edin. Feillə yanaşı başqa nitq hissəsinə də aid ola bilir zaman zərfləri. İndi gedəcək feilə aiddir. İndi tezdir. Yenə zərfə aid oldu. Və yaxud indi növbədə mənəm. Yəni, indi mənəm. İndi əvəzliyə aid oldu. Yaxşımı? Və yaxud indi növbədə rəsuldur. Rəsuldur. İndi burada rəsul isminə aid oldu. Gördük? Yəni, ismə aid olur zərfə, feilə, əvəzliyə. Və yaxud indi yaxşıyam. Sifətə də aid oldu. Nə qaldı? İndi birinciyəm. Saya da aid olmuş oldu. Belə. Yəni, zaman zərfləri bütün əsas nitq hissələrinə aid ola bilir feillə yanaşı. Eyni zamanda uşaqlar, baxın, eyni zamanda yer zərflərinin də bəziləri var ki, xüsusən aşağı, yuxarı zərfləri, onlar da feillə yanaşı, feil və bütün əsas nitq hissələrinə aid ola bilir. Nitq hissələrinə. Məsələn, aşağı mərtəbə deyirəm.
Aşağı yer zərfidir də bilirsiniz. Aşağı mərtəbə, aşağı hansı sualına cavab verir? Hə, bu arada baxın, əgər ki məsələn deyilsə zərf heç bir zaman hansı sualına cavab vermir, yanlış olar. Çünki yer zərfləri hansı sualına cavab verir. Amma deyilsə ki, tərzi hərəkət zərfləri hansı sualına cavab vermir, hə, o düzgün olacaq. Yaxşı. Belə. Aşağı mərtəbə məsələsini bildik. Deməli, sonra başqa nə yaza bilərik? Aşağı soyuqdur. Burada da məsələn sifət aid oldu gördüyünüz kimi. Yəni eynən zaman zərfləri kimi bütün əsas nitq hissələrinə aid ola bilir. Belə uşaqlar, indi bu yer zərflərindən bağlı mən sizə nələri deməliyəm? Düz mən bunu zərfin digər nitq hissələrinə fərqləndirilməsində deyəcəkdim, amma bir də burada deyim, yadınızda qalsın. Birincisi, yer zərflərini digər zaman daha doğrusu məkan məzmunlu isimlərdən fərqləndirmək üçün uşaqlar yer zərflərini tanımalısınız. Yəni bunun başqa yolu yoxdur. Yer zərflərini bilmək lazımdır ki, hansılar, nələr yer zərfidir. Və bu arada yer zərflərdə durduğumuz nöqtədən müxtəlif istiqamətlər bildirir. Yəni adətən belə fərqləndiririk. Amma bununla yanaşı mən yer zərflərindən bir neçəsini yazıram, bunları bilməliyik. Aşağı, yuxarı, irəli, geri. Düzdürmü? Yəni bunlar nə var ki, əzbərləməyə. Sonra ora, bura. Başqa məsələn sağa, sola. Sağa, sola. Bir də indi təbii ki, defisinə yazılanlar filan olacaq. Onları da bilərsiniz. Aşağı, yuxarı, irəli, geri, ora, bura. Sonra içəri. Başqa nələr var idi burada? Deməli, aşağı, yuxarı, irəli, geri, ora, bura, sağa, sola. Məsələn, uzaq var, deyirəm, uzaqda məni gözləyir, yaxında məni gözləyir. Baxın, bunlar zərfdir. Yer zərflərdir. Bunlara baxan kimi biləsiniz ki, bunlar yer zərfidir. İndi sizi nələrlə çaşdıracaq, onu da biraz ya da elə burada qeyd edək. Məsələn, sizə deyəcək ki, cümlədə verəcək kənd, şəhər, rayon, qəsəbə, sahil, ev, evdə məsələn deyir gözləyir, metro. Yəni bu tipli sözlər verəcək və bunlar konkret məkanlar bildirir və bunlar nitq hissəsi olaraq zərf deyil. Bunların sayı çoxdur uşaqlar. Yəni nə qədər desəz mən bu sıraya sözlər artıra bilərəm. Amma yer zərfləri sayıca azdır. Aşağı, yuxarı və yaxud defisinə yazıla bilər aşağı, yuxarı, irəli, geri, ora, bura, ora, bura defisinə də yazıla bilər, sağa, sola defisinə də yazıla bilər. Sonra içəri, uzaq, yaxın, yan-yörə kimi sözlər nitq hissəsi olaraq zərfdir və yer zərfidir. Bunları tanımaq lazımdır balalar. Zamanı dedik, yeri dedik, kəmiyyəti dedik. Bu qədər. İndi keçirim zərfi digər nitq hissələrindən necə fərqləndirmək lazımdır həmin məsələyə. Bunu da uşaqlar bir növbəti bir videoda izah etmək istəyirdim əslində, amma yox, bunun arxasıca izah eləyək. Deməli, zərfi digər nitq hissələrindən fərqləndirmək üçün birinci zərf sifət deyək. Zərf sifət kimi işlənən sözlər var. Hansılardır o sözlər? Var, bir neçə söz var burada. İndi biz bəzilərini yazacağıq da zərf sifət kimi. Məsələn, bildiyimiz yaxşı, pis, deməli, cəld, iti, düzdürmü? Güclü. Bu kimi sözlər var ki, yerinə görə sifət, yerinə görə zərf olur. Necə fərqləndirəcəksiniz? Mən az öncə demişdim. Feilə aiddirsə götürəcəksiniz zərf, ismə aiddirsə götürəcəksiniz sifət. Yaxşı, insan. Bu olacaq. İnsan isim daxı. Bu olacaq ona görə sifət. Yaxşı, danışır. Bu da nə olacaq? Çünki danışır feil daxı. Nə olacaq? Təbii ki, zərf olacaq. Görürsünüz, asan bir sonla fərqləndiririk. Eyni qaydada zərf və say kimi işlənən sözlər var. Feilə aid olduğu zaman götürəcəksiniz zərf, ismə aid olduğu zaman götürəcəksiniz nə? Say. Az, çox, xeyli, bir qədər və s. Məsələn, bir qədər meyvə yığdıq.
İndi deyir, nədir buradakı? Uşaq niyə çaşsın ki? Öyrənir ki, bir qədər sözü ismə aiddirsə, nə olacaq? Nə olacaq gənclər? İsmə aiddir. Say olacaq təbii ki. Bir qədər gözlədik desəm, bir qədər gözlədik. Gərək səs tonunu bəzən qaldırmayı ümid edirəm yoxlamamısınız. Bir qədər gözlədik desəm, burada da gözləmək feildir axı, ona görə bu zərf olacaq. Belə, bu ikisini fərqləndirmək çox rahatdır. Yaxşımı? İndi keçirəm zərf və isim kimi işlənə bilən sözlər. Baxın, eyni sözlərdir. Həm zərf ola bilir, həm də isim ola bilir. Bunları necə fərqləndirəcəksiniz? Bunları sual verərək fərqləndirəcəksiniz. Yaxşımı? Məsələn, axşam, səhər, gecə tipli sözlər var. Həm isim olur, həm zərf olur. Necə fərqləndirəcəm? Sual verərək. Deyirəm ki, məsələn, axşamı sevmirəm. Axşamı sevmirəm. Sual verirsiniz. Nəyi sevmirəm? Nəyi? Nə də ismi sualıdır da, düzdür. Ona görə axşam burada nə olacaq? İsim olacaq. Və yaxud axşam gəzintiyə gedirik. İndi buna sual verin. Nə vaxt gəzintiyə gedirik? Nə vaxt? Nə vaxt nəyin sualı idi? Zaman zərfinin sualı idi, düzdürmü? Bu nə olacaq? Zaman zərfi olacaq. Yəni, zərf və sifət, zərf və say kimi sözləri fərqləndirmək üçün yanındakı sözə baxırsınız. İsim gəlsə, ya sifət kimi götürəcəksiniz bunları. Bu tiplilərdə olsa say kimi götürəcəksiniz. Feilin yanında gəlsə zərf götürəcəksiniz. Zərf və isim kimi işlənən sözlər isə sual verərək fərqləndirəcəksiniz. Unutmayın, sual verərək. Yaxşımı? Belə. Bir də uşaqlar testdə çoxluca qoşma və zərf kimi işlənə bilən sözlər var. Qoşma, zərf. Bunun izahına xüsusən qulaq asın. Yəni o birilər daha rahat idi, amma buna qulaq asmaq lazımdır. Qoşma və zərf. Elə deyirəm ki, sanki o birləri qulaq asmamısınız. Qoşma və zərf kimi işlənən sözlər var. Məsələn, əvvəl, qabaq, bəri, sonra, əvvəl, qabaq, bəri, sonra. İndi baxın, əvvəl, qabaq, bəri, sonra. Bunlar həm qoşma, həm də zərf kimi işlənə bilir. Əgər bu sözlər qoşma olsa, çıxışlıq hallı sözlə birlikdə işlənəcək. Yəni, çıxışlıqdan sonra gələcək və onunla birlikdə suala cavab verəcək. Məsələn, səndən sonra onu gördüm. Fikir verin. Çıxışlı kal, düzdürmü? Qırmızılayaq. Çıxışlı hal gördük və sonra. İndi siz sual verirsiniz. Nə etdim? Gördüm. Kimi görmüşəm? Onu görmüşəm. Onu nə vaxt görmüşəm? Səndən sonra görmüşəm. Düzdürmü? Bir fikir verirsiniz, birlikdə bir suala cavab verir. Daha səndən gördüm filan deməsiz, bu yanlış olar. Nə vaxt görmüşəm? Səndən sonra görmüşəm. Birlikdə bir suala cavab verir. Bu olacaq qoşma. Yaxşı. Deyirəm, əvvəl düşün, sonra danış. Burada çıxışlı halından işlənməyib, müstəqil işlənib və burada da zərf olacaq. Yaxşı. Belə, indi bəzən çıxışlıqdan sonra gəlib zərf olduğu məqamlarda var. Onlara bir də balalar dərsdə baxaraq geniş izah verirəm dərsdə olaram. Belə. Bildik bunları, diqqətli oluruq bu məsələlərdə. Daha sonra nə var? Zərf və ədat kimi işlənən sözlər. Zərf, ədat. Belə yazaq. Nə gün də yazdım. Zərf, ədat. Bunları necə tapacaqsınız? Ədatdırsa suala cavab vermir, elə tapacaqsınız. Məsələn, zərf, ədat kimi işlənən sözlər var. Tək sözüdür. Yerinə görə zərf ola bilir, yerinə görə ədat ola bilir və yaxud düz sözüdür. Yerinə görə zərf olar, ədat olar, isim olar, sifət olar. İndi ədatla fərqləndirmək üçün bilirsiniz ki, bu sözlər suala cavab vermir. Düz qabağımda dayandı. Düz qabağımda dayandı. Burada fikir verirsinizsə, düz sözü suala cavab vermir və ona görə də
ədat olacaq. Düz danış desəm nə olacaq? Zərf. Yaxşı. Burada da zərf olacaq. Belə uşaqlar, məncə zərfdə izah eləmədiyim bir məqam qalmadı. Daha xırdalıqlara da dərsdə baxarıq.